Azərbaycan son 20 ildə buzlaqlarının 1/2-sini itirib. Böyük Qafqazın buzlaq sahəsi 2000-ci ildən 2020-ci ilə qədər 23% azalaraq 1382 kvadrat kilometrdən 1061 kvadrat kilometrə düşüb. Bu barədə The Cryosphere jurnalında araşdırma dərc olunub. Araşdırma nəticələrinə əsasən 21-ci əsrdə Böyük Qafqaz buzlaqlarının ərimə sürəti 1911-1960-cı illərlə müqayisədə 4 dəfə artıb. Glasiyoloqlar buz təbəqəsinin sürətlənmiş deqradasiyasını yayda temperaturun artması və daxil olan günəş radiasiyası ilə əlaqələndirirlər. Böyük Qafqazın dağ silsiləsi Qara və Xəzər dənizləri arasında 1300 kilometrə qədər uzanır. Onun buzlaq sahəsinin 3/2-si Elbrus və Kazbek arasındakı massivin mərkəzi hissəsində yerləşir. Qafqazdakı buzlaqlar mühüm şirin su mənbəğidir və bir neçə suelektrik stansiyaları buzlaqlarla qidalanan iri çaylar vasitəsilə təmin edilir. Dəyişiklikləri qiymətləndirmək və regionda su balansını proqnozlaşdırmaq üçün müasir buzlaq kadastrları mühüm əhəmiyyət kəsb edir. Velinqtondakı Kraliça Viktoriya Universitetinin Antarktida Araşdırmalar Mərkəzinin əməkdaşı Levanteli Dzenin rəhbərliyi etdiyi Yeni Zelandiya, Rusiya və İsveçrədən olan mütəxəssislər qrupu 2000 və 2020-ci illər üçün Böyük Qafqazda buzlaqların tədqiqatını həyata keçirib. Landsat peyklərinin 2000-ci ildəki məlumatlarından istifadə edərək qlasiyoloqlar Qafqazda ümumi sahəsi 1382 kvadrat kilometr olan 2186 buzlaq aşkar ediblər. Onların 67.4%-i Rusiya, 32.3%-i Gürcüstan və 0.3%-i Azərbaycan ərazisindədir. 2000-ci ildəki məlumatlara əsasən buzlaqların orta hündürlüyü dəniz səviyyəsindən 3430 metr yüksəklikdə idi. 2020-ci ilə qədər Böyük Qafqazda buzlaqların sayı 2223-ə qədər artıb Amma onların ümumi sahəsi 1061 kvadrat kilometrə düşüb. Hazırda massivin buzlaq sahəsinin 67.8% Rusiyada, 32.1% Gürcüstanda və 0.1% Azərbaycan da yerləşir. Orta hündürlük dəniz səviyyəsindən 3475 metrə yüksəlib. Qeyd edək ki, Böyük Qafqazın buzlaq sahəsi əsrin əvvəlindən bəri 23% kiçilib. Müşahidə olunan deqradasiya dərəcəsi 2003-2015-ci illər arasında ərazisinin 15% azaldığı Avropanın Alp dağları ilə müqayisə edilə bilər. Ən aşağı ərimə sürəti Elbrusda qeydə alınıb. Onun buz örtüyünün sahəsi hər il 0.57% azalır.